Şirvan stansiyası xətt polis bölməsi əməkdaşları Şirvan enerji təchizatı sahəsinə məxsus, uzunluğu 250 metr, dəyəri isə 10 min manata yaxın olan qoşa kontakt mis naqili oğurlamaqda şübhəli bilinən Şirvan sakinləri Ali Yusifli və Rustamov eləcə də Sabirabad sakini Məmmədov saxlayıblar. Dindirilmə zamanı onlar mis naqili Hacqabul sakini Quluzadəyə 3000 manata satdıqlarını deyiblər. Quluzadə də yax ə, yaxalanıb və çəkisi 355 kq olan mis naqil maddi sübut kimi ondan götürülüb. Faqla bağlı İmişli stansiyaya xətt polis şöbəsində cinayət iş açılıb.